Fevralın 10-da Azərbaycan-Türkiyə Turizm İşçi Qrupunun birinci iclası keçirilib. Tədbirdə çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev, normal şərtlər altında Bakıda baş tutmalı olan işçi qrupu görüşünün pandemiya səbəbindən video konferans formatında keçirildiyini qeyd edib. Agentlik sədri bildirib ki, iki qardaş ölkə arasında iqtisadi, siyasi, həmçinin strateji tərəfdaşlıq münasibətlərində turizmin də payı mövcuddur və bu payın getdikcə artması üçün turizm üzrə ikitərəfli əlaqələr inkişaf etdirilməlidir. Ümid edirik ki, Türkiye vatandaşları için Azerbaycan'a vize talebinin lehve olması Türkiye'li turistlerin artmasına heyli təhsil edecek. Ülkelerimiz arasında turizm münasibetlerinin inkişafında karşılıklı turist mübadiləsinin artması bizim için önemlidir. Video konferans formatında baş tutan iclasın gündəliyində pandemiya dövründə turizm sahəsinin inkişafı istiqamətində Azərbaycan və Türkiyə tərəfindən görülən işlər, turizm sahəsində qarşılıqlı investisiya və birgə layihələrin rolu, təhsil və təlim məsələləri üzrə təcrübə mübadiləsi, turizm və rəqəmsallaşma kimi mövzular daxil edilib. Bu dəfəki iclas əvvəlki keçirilən iclaslardan fərqlənir, çünki artıq yeni dövr, yeni tarix şərait yetişdi. Bu, həm pandemiyadan sonra iki ölkə arasında keçirilən ilk turizmlə bağlı iclasdır. Eyni zamanda Qarabağda qazanılan böyük müharibədən sonra, böyük qələbəmizdən sonra ilk keçirdiyimiz görüşdür. Təbii ki, iki qardaş ölkə olaraq biz bütün sahələrdə olduğu kimi turizm sahəsində də birgə işlər həyata keçirdirik və xüsusilə də yeni investisiyaların və birgə layihələrin icrasından bağlı işlər bugünkü iclasda müzakirə olunur və gələcəkdə Qarabağda həyata keçirilə biləcək layihələrdə Türkiyə tərəfinin təcrübəsindən və eyni zamanda onların bu formada olan illərlə formalaşmış investisiya imkanlarından yararlanmaq barəsində fikir mübadiləsi aparıldı və eyni zamanda həm təhsil proqramlarının inkişaf etdirilməsi, kadr hazırlığı məsələsi, birgə layihələrlə dünya ictimaiyyətinə təqdimat məsələləri müzakirə olundu. İclas çərçivəsində 2021-ci ildə Türkiyədə Azərbaycanın turizm nümayəndəliyinin açılması və müvafiq dəstək tədbirlərinin görülməsi imkanları müzakirə edilib. İclasın gündəliyində həmçinin iki ölkə arasında bu sahədə təhlükəsizlik, turizmin müxtəlif növləri, turizm və mədəni irs sahəsi üzrə əməkdaşlıq, təcrübə və məlumat mübadiləsinin aparılması, milli turizm məhsullarının qarşılıqlı tanıtımı istiqamətində fəaliyyət imkanlarının araşdırılması, iki ölkənin turizm təşkilatları və assosiasiyaları arasında əməkdaşlıq əlaqələrinin qurulması və İşçi qrupunun ikinci iclasının yeri və tarixlərinin müəyyənləşdirilməsi məsələləri də yer alıb.